Salam əziz bax həvəskarları, xoş gördük. Bugünkü videomuzda sizə xüsusi bir dərmandan danışacağam. Əgər yadınıza gəlirsə, keçən videomuzda sizə biz Flower Boom dərmanının necə ağaclara təsir edib elmədiyini göstərdik. Bu görürsünüz, artıq Flower Boom vurduq deyə ağaclarda bol məhsul var. Bütün güllər demək olar məhsula düşüb. Bəzi bağbanlar mənə tövsiyə edirlər ki, burada meyveler ağacda çox olduğuna göre ağzın gücü çatmayacak bunları yaxşı şişirtməyə, böyütməyə. Ona göre deyirlər, bəzilərini ondan qır. Ama mən daha yaxşı bir üsul edəcəm. Xüsusi bir dərman var ki, patasol dərmanı. Gördünüz bu patasol dərmanı. Bunu vurduqda ağaca ağacın meyveleri böyür və yaxşı şişir. Yəni bunun sayesinde de ağacdakı meyveleri qopartmağa tez olmur. Bəli, bəzi adamlar elə fikirləşirlər ki, əgər bu dərman ağacdakı meyvələr şişirdirsə, nəsə kimyəvi bir tərkibi var. Əslində bu belə deyil, tam orqanik bir gübrədir bu. Və bunun içərisində də əsas tərkibi potasiumla olduğuna görə o meyvələri şişirdir və böyük eləyir. İndi biz onu hazırlayıb ağaclara vuracaq. Bir də bunu qeyd edeyim ki, payız aylarında ağaca köklərinə xüsusi yem verilir. Bu da meyvelerin şişirilməsinə, daha iri olmanı gətirib çıxarır. Ama biz məsələn, bunu eləməmişik. İndi məsələn, köklərinə versək, yemi daha gec olacaq. Çünki köklən 2-3 ay sonra təsir edəcək ağaca. Ama biz indi patasolda olan yemlənməni, yəni patasolu vuracaq yarpaqlara. Yarpaqlar yemlənəcək və daha sürətli inkişaf edəcək. İndi isə gedək gübrəmizi hazırlayaq və ağaclara verək. Bəli əziz dostlar, bu dərmanı 10 litr suya 30 qram əlavə olunur. Bu da təqribi 2 qaşıq eləyir. Bəli, ikinci qaşığı tökdük. Bir də bu dərmanı ağaclara vurandan sonra yağış onu yuyub tez aparmasın deyə belə bir dərmanımız da var ki, yapışdırıcı, yayıcı yapışdırıcı göstəricilərini yazıb. Bundan da bir qaşıq tökürük. Bəli, bundan da bir qaşıq tökəcəyik. Bu tərkibi də silikon olduğuna görə bu ağacda dərmanın tez yağışını yuyub aparmağa qoymur, yapışdırır. Bir qaşıq da bundan əlavə edirik. İndi isə bunu yaxşı-yaxşı qarışdıracaq, həll olsun. Sonra dərman səfərinə töküb vuracaq. Daha yaxşı olar ki, ilıq suyla bunu dərmanı hazırlayasınız ki, daha yaxşı həll olsun. Dostlar, dərmanımız hazırlandı. İndi dərmanımızı ağaclara vururuq. Bəli əziz dostlar, bu ağacı dərmanladıq. İndi biz bu cür olmaqla həftədə bir dəfə, üç dəfə bu dərmandan ağaca vuracaq və sonra sizə nəticəsini göstərəcəyik. Sağ olun əziz dostlar, gələn videolarda görüşmək ümidiylə. Kanalımıza abunə olmağı yaddan çıxarmayın. Videolarımızı bəyənirsinizsə, kanalımızı like edib, videolarımızı paylaşın. Sağ olun, gələcək videolarda görüşmək üzrə. Sağ olun, görüşənə qədər.